artıq 15 yaşlı qız uşaqları ana ola bilər. Onlara doğmaq rəsmən icazə verilir. Azad İran kanalının Telegramda İran mediasına istinadən verdiyi məlumata görə, bunu İranın Səhiyyə Nazirinin müavini Əlirza rəisi bildirib. Nazir bildirib ki, ölkədə hamiləlik üçün yaş məhdudiyyəti ləğv edilib. İran rəsmisi onu da qeyd edib ki, ailə quran gənclər üçün valideynlik imtiyazı üçün xüsusi ödənişlər nəzərdə tutulub. Rəisi onu da vurğulayıb ki, yeni yetmələr üçün tibbi arayış kitablarında istifadə olunan yüksək riskli hamilə analar ifadəsi ləğv edilərək, xüsusi qayğıya ehtiyacı olan analar ifadəsi ilə əvəz olunur. Mövzu ilə bağlı Baku City Hospitalın mama ginekoloğu Gülnar Aliyeva danışıb. İlk ay başı dövrü 12-13 yaşına təsadüf edir. Biz buna menarxiya deyirik. Bəzən daha erken, yəni 10-11 yaş və ya gec yaşlarda 14-15 yaş başlaması da mümkündür. Bu normadan kənara çıxma sayılmır. 15 yaşında əlbəttə ki, hamiləlik ola bilər, baş tuta bilər. Ancaq bilirik ki, 13 yaşından artıq yeniyetməlik dövrü başlayır. Yəni cinsi həddi bulduq dövrü başlayır. Qızın orqanizmi, yumurtalıqlar, uşaqlıq artıq inkişaf etməyə başlayır. Reproduktiv dövrə hazırlıq gedir bu periodda. Ancaq bu yaşda hamiləlik olarsa, orqanizmə çox böyük stres yaşadır. Çünki o yaşda orqanizm o qədər inkişaf etməyib. Ən yaxşı yaş hamiləlik üçün əlbəttə ki biz ginekoloqlar tərəfindən 18 yaş nəzərdə tutulur. Hətta mən belə deyərdim. İlk ay başı dövrü, yəni menarxiyə bax başlayarsa, 13 yaşda olarsa ən azından 5 ilin keçməsini məsləhət görərdim. 18 yaş əgər 13 yaşda ilk menarxiya olarsa, əlbəttə ki 18 yaşa təsadüf edir. 18 yaşda orqanizm formalaşır, kamilləşir. Cinsi həyat, hamiləlik və doğum üçün artıq uyğun olur. Xatırladaq ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 23 yıl 2024-cü il tarixli qərarına əsasən 16 yaşına çatmayan şəxsin valideynləri erkən evliliyin təşkil edilməsinə görə 2000 manatdan 3000 manata dək miqdarda cərimə və ya 2 ilədək müddətdə azadlıqdan məhrum etməklə cəzalandırılır.